Sağlamlıq imkanları məhdud uşaqlara müavinət və ona qulluq edənə təqaüdün təyinatı elektronlaşdırılıb. Bunu Dövlət Sosial Müdafiə Fondunun direktoru Himalay Məmişov deyib. Bildirib ki, ilin əvvəlindən ölkədə ilk proaktiv xidmət kimi pensiyaların avtomatlaşdırılmış qaydada təyinatı mexanizminə keçirib. Bugündən daha iki sosial təminat növü, sağlamlıq imkanı məhdud 18 yaşada uşağa aylıq müavinət və həmin uşağa qulluğa görə prezidentin aylıq təqaüdünün elektron təyinatı mexanizmi hazırlanaraq işə salınıb. İl ərzində bu 15 minədək insanı əhatə edəcək. Həmin şəxsin sağlam imkanların məhdudluğu müəyyən olunduğu təqdirdə həmin məlumatlar yeni sistem üzərindən Dövlət Sosial Müdafiə Fondunun sosial ödənişlər alt sisteminə ötürülür. Və bu məlumatlar daxil olduqdan sonra həmin yerindəcə real vaxt rejimində həmin şəxsə müavinət təyin olunur və müavinətin təyin olunması ilə bağlı vətəndaş SMS vasitəsilə məlumatlandırılır. Göndərilən SMS məlumatında həmin şəxsə müavinətin və qulluğa görə təqaüdün müəyyən olunduğu, təyin olunduğu bildirilir. Ümumilikdə bu islahat tədbiri 7500-ə yaxın illik uşağımıza əhatə edəcək. Həmin şəxslərə qulluq edən şəxslərimizə əhatə etməklə ümumilikdə 15 min vətəndaşımız illik bu xidmətdən yararlanmış olacaqdır.